Dünya məni ömür boyu aldadıb. Mən də xoşam, bir dəfə aldatmışam. Göz yaşımı cah kür edib, cah araz. Gözlərini bir çilə ağlatmışam. Yox canımı gündə çəkib alverə, var yoxunu hərrac edib satmışam. Qussa gəlir hər gecə olsun qonaq, bir gecəli qussəni dığlatmışam. Hövsələmi başdan alır hər işə, bir iş olub hövsələsin qatmışam. Çox yuxuya verdi məni yatmadı, layla çalıb gizlicə yuxlatmışam. Fırfırətə sürət ilə fırlanır, bir qıç atıb sürətin axsatmışam. Dağları volkan nəfəsi patladır, mən də bugün volkanı patlatmışam. Dünya düşüb kefli kimi hər hala, mən də baxıb kefliyə qaynatmışam. Sadəcə o hər yerə istir çatır, çox can atıb istəyimə çatmışam. Heç demirsən, neynəmsən ayaz, bir gecəlik dünya qəmin atmışam. Bir gecəlik dünya qəmin atmışam. Yaşasın ayaz, yaşasın Həsən Rəhmani, yaşasın onun iradəli, güclü ruhu. Bugün bizim dodağımıza gülüş verdinsə, əgər bu bunu göstərir ki, sən güclü bir şairsən.